Qadınlar Cəmiyyəti əlil qadınlara qarşı zorakılıq və ayrı-seçkiliyin aradan qaldırılmasına dair dəyirmi masa keçirib. Cəmiyyətin sədri Məhluq Ərəhimova cəmiyyətinin fəaliyyətinin nədən ibarət olmasını açıqlamadan qeyhidlərə Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə çap olunan kitabların əlil insanların hüquqlarını qorumağa yardımcı olacağını deyib. Dərc edilən kitabsa, əlil insanların hüquqlarını müdafiə edən beynəlxalq konvensiyaların müəyyən maddələrinin və ölkə qanunvericiliyindəki qanunların bir yerə toplanmasından ibarətdir. Əlillərə və xüsusən əlil qadınlara zorakılıqlara aidiyyatı bəlli olmayan qanunvericilikdə döyülməyə görə 100 manatdan 300 manata da cərimə nəzərdə tutulması çox yumşaq sayılıb. Qanunun sərtləşdirilməsi tələb edilib. Əlillərin hüquqlarının müdafiəsi üçün qanunvericilik bazasının təkmilləşdirilməsi zəruri sayılıb. Fiziki qüsurlu insanların işlə təmin olunmaları üçün ixtisaslaşmış istehsal sahələri yaradılması təklif olunub. Onların əmək hüquqlarının qorunmasının gərəkliyi önə çəkilib. Əlillərin hərəkəti üçün rahatlıq dərəcəsinin sıfıra bərabər olduğu qeyd edilib. Heydər Əliyev adına saraya çıxmaqla qalan heç bir qapalı məkanda, avtobus, metro, taksi xidməti sayəsində əlillərin hərəkəti üçün rahatlıq yaradılmadığı xüsusi vurğulanıb. Cəmiyyətdə əsasən gənclərin əlil şəxslərə loyal münasibətinin müsbətə dəyişdirilməsinə ehtiyac olduğuna diqqət çəkilib. Əlil qadınlarla bağlı sosioloji sorğu keçirdiklərini deyən Məhluq Ərəhimova sorğunun nəticələrini açıqlamayıb.